Myanmanın Mandalay vilayətində hərbi təyyarə qəzaya uğrayıb. Bir az xəbər verir ki, layner polad istehsal edən fabrikin üzərinə düşüb. Nəticədə 13 nəfər həyatını itirib, 16 yaralı var. Hadisə zamanı göyərtədə 16 hərbçi olub. Hadisənin səbəbləri araşdırılır. İri ticaret mərkəzləri mallar açılır. Oxu 24 gün xəbər verir ki, bununla bağlı mayın 26-sında Başnazir Əli Əsədov qərar imzalayıb. Qeyd edək ki, Nazirlər Kabineti xüsusi karantin rejiminin müddətinin uzadılması və bəzi məhdudiyyətlərin aradan qaldırılması ilə bağlı tədbirlər barədə qərar verib. Xatırladaq ki, malların fəaliyyəti 23 mart 2020-ci tarixdə saat 00:00-dan etibarən dayandırılıb. Müğənni Vəfa Şərifova həyat yoldaşının ona xəyanət etdiyini deyib. Yoldaşım məni sevməsə boşanaram. Əvvəllər deyirdim ki, 5 uşağım olsa da həyat yoldaşım mənə xəyanət etsə, əl qaldırsa boşanaram. Mənə xəyanət də etdi, əl də qaldırdı, amma boşanmadım. Dözmərəm dediyim hər şeyə dözdüm. Niyə? Çünki istəmirəm ki, uşağım atasız böyüsün. Mən də başqaları kimi o bataqlıqlara düşmək istəmirəm. Qadınlar hissləri ilə xəyanət edir. Kişilərdə isə fərqlidir. Dost əhatəsinə qoşulurlar, gedib xəyanət edirlər. Məsələn, deyirlər ki, filan kəsdən qorxursan. Gəl sən də bizlə gəl. Mənim düşdüyüm xəyanət bu idi. Hissləri ilə kiməsə bağlanarsa, sevərsə mən ondan boşanaram. Çünki hisslərim, sevgim mənim üçün dəyərlidir. Vəfa daha sonra bildirib ki, həyat yoldaşı ona əl də qaldırıb. Xalq artisti, rejissor Ramiz Əzizbəyli uzun sürən ağır xəstəlikdən sonra vəfat edib. Yeniyavaz.com xəbər verir ki, bu barədə APA-ya onun yaxınları məlumat verib. Qeyd edək ki, Ramiz Əzizbəyli şəkər xəstəliyindən əziyyət çəkirdi, Allah rəhmət eləsin. Azərbaycanda bu şəxslərin pensiyasına 6 ildən bir əlavələr edilir. İqtisadçı Azərbaycanda əhalinin orta yaş həddi o qədər də yüksək deyil. Bu göstərici kişilərdə 71, qadınlarda isə 74 idi. Həmin dövrdə pensiya yaşının artırılması barədə qərarın qəbul edilməsinə təsir edən faktor isə əmək məhsuldarlığının və orta ömrün artması deyil, pensiya dövrünün azaldılmasıdır. Oxu24.com xəbər verir ki, bunu AR24-ünlə baş verir. Verilişinə açıqlamasında politoloq Rəşad Həsənov deyib. O bildirib ki, məqsəd dövlət büdcəsindən və dövlət sosial müdafiə fondundan bununla əlaqədar ayrılan vəsaitlərin həcminin bu istiqamətdə toplanan vəsaitlərə uyğunlaşdırılmasıdır. Əmək bazarının legallaşdırılması barədə qərarın qəbul edilməsi və bu istiqamətdə işlərin daha çevik həyata keçirilməsi daha yaxşı olardı. İyunun 9-unda Azərbaycanda zəlzələ olub. Respublika Seismoloji Xidmət Mərkəzindən Oxu24.com verilən məlumata görə zəlzələ yerli vaxtla saat 00:40-da Şahbu stansiyasından 32 km qərbdə Şərur rayonunda qeydə alınıb. Ocağı 10 km dərinlikdə yerləşən zəlzələnin maqnitudası 3-ə bərabər olub. Fövqəladə Hallar Nazirliyi Cəlilabad rayonunda az yaşlıların su anbarında boğulması ilə bağlı məlumat yayıb. Dünən axşam saatlarında Nazirliyin 112 qaynar xətt nömrəsinə Cəlilabad rayonu Gülməmmədli kəndində 3 nəfərin suda batması barədə məlumat daxil olub. Fövqəladə Hallar Nazirliyinin Cənub Dalğıc Axtarış Qrupu tərəfindən həyata keçirilən operativ tədbirlər nəticəsində bir azyaşlı və 2 yeniyetməni nəşi tapılaraq adiyyatı üzrə təhvil verilib. Rayonun İnili kənd sakinləri olan 2015-ci il təvəllüdlü Həmzə Yaqubov və onun atası Nizami Yaqubov. Həmçinin qardaşlar 2004-cü il təvəllüdlü Həsən Rizvan oğlu Yaqubov və 2005-ci il təvəllüdlü Hüseyn Rizvan oğlu Yaqubov İncəçay su anbarına düşüblər. Onlardan yalnız Nizami Yaqubovun həyatını xilas etmək mümkün olub və o xəstəxanaya yerləşdirilib. Uşaqların nəşi sudan çıxarılıb. Prezident İlham Əliyev Xaçmaz, Quba, Qusar və Şabran rayonlarında əkin sahələrinin suvarma suyu ilə təminatının yaxşılaşdırılmasına və əhalinin içməli suya tələbatının ödənilməsinə dair əlavə tədbirlər haqqında sərəncam imzalayıb.
Sərəncama əsasən Xaçmaz, Quba, Qusar və Şabran rayonlarının əhalisi 17346 nəfər olan 13 yaşayış məntəqəsində əkin sahələrinin və əkin üçün istifadə olunan həyətyanı torpaq sahələrinin suvarma suyu ilə təminatının yaxşılaşdırılması üçün 910 min manat Azərbaycan Melorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinə ayrılır. Vüqar Bayramov Milli Məclisin deputatı. Bu zaman artıq həmin şəxslər, həm qadın, həm kişilərə minimum pensiya kapitalında da güzəşt tətbiq olunacaq. Belə ki, onlar üçün minimum pensiya kapitalını tam olaraq toplamaq tələb olunmayacaq. Kapitalın 70%-ni toplayarlarsa, o zaman pensiya hüququ əldə etmiş olacaq. Bu deməkdir ki, həmin şəxslərə minimum pensiya kapitalında təxminən 10 min manata yaxın güzəşt tətbiq olunacaq. Bu da həmin şəxslərin pensiya hüququna əl çatanlığını artıracaq. Qeyd edək ki, güzəşli şərtlərlə yaşa görə pensiya hüququ verən istehsalatların, işlərin, peşələrin, vəzifələrin və göstəricilərin siyahları Nazirlər Kabinetinin 12 nömrəli qərarı ilə təsdiqlənir. Əmək şəraiti xüsusilə zərərli və ağır olan işlər də həmin siyahı əsasında müəyyən olunur. Şəmkir rayonunda torpaq sürüşməsi baş verib. Sfera az xəbər verir ki, bir neçə nəfərin torpaq altında qalması ehtimal olunur. Hazırda hadisə yerinə təcili tibbi yardım briqadası cəlb olunub. Şəmkir rayonunda baş verən hadisənin təfərrüatı məlum olub. Məlumata görə, həyətyanı sahədə arteziyan quyusu qazılan zaman torpaq çökməsi baş verib. Nəticədə iki nəfər torpağın altında qalıb. Sonra onların hər ikisi yaralı vəziyyətdə torpağın altından çıxarılıb. Yaralılar Gəncədə yerləşən xəstəxanaların birinə yerləşdiriliblər. Onların həyatı təhlükələri yoxdur. Faktla bağlı araşdırma aparılır. Milli Hidrometeorologiya Xidmətindən Oxu24.com-a verilən məlumata görə, iyunun 10-da Bakıda və Abşeron yarımadasında hava şəraitinin əsasən yağmursuz keçəcəyi gözlənilir. Şimal küləyi əsəcək. Havanın temperaturu Abşeron yarımadasında gecə 15-20, gündüz 25-28, Bakıda gecə 18-20, gündüz 26-28 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan aşağı 755 mm civə sütunu, nisbi rütubət gecə 65-75, gündüz 40-45% təşkil edəcək. İyunun 10-da Azərbaycan rayonlarında havanın əsasən yağmursuz keçəcəyi, lakin bəzi şimal və qərb rayonlarında şimşək çaxacağı, arabir yağış yağacağı, ayrı-ayrı yerlərdə intensiv olacağı, dolu düşəcəyi gözlənilir. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 15-20, gündüz 27-32, dağlarda gecə 8-13, gündüz 14-19 dərəcə isti olacaq.